İkinci Qarabağ müharibəsindən sonra ən çox müzakirə olunan və mühüm məsələlərdən biri də sərhədlərin dəqiqləşdirilməsidir. 26 noyabr 2021-ci il tarixində Soçi görüşü çərçivəsində əldə olunan razılaşmaya görə problemin həlli üçün işçi qrupu fəaliyyətə başlamalı idi. Lakin bu məsələdə uzun müddətdir ki, səssizlik müşahidə edirik. Ötən gün isə Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan bu səssizliyi pozub. O bildirib ki, Ermənistan təmas xəttində sərhəd qoşunlarını yerləşdirməyi və sakitcə delimitasiya, demarkasiya prosesinə başlamağı təklif edir. Qoşunların çıxarılması ilə bağlı Azərbaycan artıq bir dəfə belə bir xoş niyyət nümayiş etdirmişdir. Qazaq istiqamətində sərhədlər sərhəd qoşunlarını nəzarətinə vermişdir. Lakin biz Ermənistan tərəfindən təxribatların şahidi olduq. Hər halda ermənilərin ilkin addımlar atmaqda tərəddüd etməsi üçün qoşunların orada olması bir bahanə kimi nəzərdən keçirilir. Yaxşı olardı ki, sərhədlər dəqiqləşdirilsin ki, artıq sərhəd qoşunları harada dayanacağı bəlli olsun. Yəni, sərhədlər hələ dəqiqləşdirilmədən, ermənilərin bununla bağlı praktik addımı atmadan hərbi hissələrin oradan çəkilməsi təhlükəsi ilə bağlı təhlillər yarada bilər. Armen Qriqoryanın bu absurd təklifini bir neçə ay öncə Başnazir Nikol Paşinyan da dilə gətirib. Bu cütlük heç vaxt ermənilərin ilkin şərt irəli sürmədiklərini və yalnız sərhədlərin müəyyənləşməsi üçün bu prinsipin işləy olduğunu iddia edirlər. Görünən odur ki, ermənilər hələ də manipulyasiya ilə məşğuldular. Bəs əslində Qriqoryanın sərhəd qoşunlarının fəaliyyəti ilə bağlı təklif səsləndirməsi hansı anlama gəlir? İki tərəfli dövlət sərhəd komissiyaları yaradılmalıdır. Dövlət sərhəd komissiyaları Rusiyanın baş qərargahında olan xəritələrin əsasında sərhədlərin delimitasiya, demarkasiyasını aparmalıdır və ondan sonraki mərhələdə ölkələr sərhədlərini qarşılıqlı tanımalıdırlar. Bu proses baş verəndən sonra sərhəd qoşunları sərhəddə yerləşməlidir. Artıq söz oyunlarından praktiki addımlara keçməyin zamanı gəlib. Ekspertlər düşünür ki, quldur erməni dəstələrinin Qarabağda tez-tez silahlı insident törətməsinə səbəb sərhədlərin hələ də müəyyənləşməməsidir. Hüquq normalarını anlamayan ermənilər məsələni yubatmağın tərəfindədir. Lakin onlar istəsələr də, istəməsələr də Azərbaycan istəyinə nail olacaq. Ya sülh yolu ilə, ya da dəmir yumruqla.